Hər kəsə salamlar. Yenə mən Orxan. Hər gününüz xeyirli uğurlu olsun. İlk öncə olaraq kanalıma abunə olmağınızı, videolarımı bəyənməyinizi və kommentariyalar yazmağınızı sizdən dəstəyi gözləyirəm. Bugün Toyota Prius 20 Kuzanın pult taxılmadan, yəni pult sizdə olmadan, yəni digər bir başqa adam gəlib maşını xodlamaq istəyirsə, və ya pult cibindədirsə, onu xodlaya bilib bilməməyimini mən sizə başa salacağım. İlk öncə Toyota Prius 20 Kuzanın pultunun məsələn maşının üzərindədir. Görürsüz, maşının üzərindədir. Start-stop vasitəsi ilə basırıq, avtomobilin xoda düşmə sistemini görürük. Görürsüz, pult qıraqdadır, amma avtomobil xoda düşür. Bu Toyota Prius 20 Kuzaların bir özəllikləri var. Düyməcik var. Açar əgər yerinə taxılmarsa, görürsüz burada yeri var. Əgər yerinə taxılmarsa, xoddamama sistemi var. Demək, bu görürsüz Toyota Prius 20 Kuzanın rul sistemidir. Rul sistemin altında belə bir düymə var, K düyməsi. Məsələn, indi mən söndürürəm avtomobili. Gördüyünüz kimi avtomobil söndü. Bu düyməcik çöldədir. Bu K knopkasıdır. Diqqətlə baxın, rulun alt hissəsində, düz alt hissəsində K knopkası var. Bu düyməciyi basırsınız. Və avtomobilə əyləşirsiniz. Gördüyünüz kimi açar buradadır. Basırsınız, avtomobil xoddanmır. Yəni, yalnız bunun xoddama prinsipi necə ola bilər? Açarı yerinə salırsınız. Salandan sonra deyit, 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 zamok açılır öz beynində. Sonra siz bunu basırsınız, avtomobil yenə xodda düşür. Yəni, olduğu standart prinsipdə xoda düşməyə başlayır. Gördüyünüz kimi riyadi yazılır, şit açılır, kilometraj, hər bir şey falan görsənir. Açarı çıxartmaq qaydası da həmçinin. Start-stop düyməsini basırsınız, avtomobil bağlayırsınız, amma qapının işığı yanır. Yenə tormoz sistemi, əyləc sistemi basırsınız, açarı çıxardırsınız. Gördünüz? Və indi OK düyməsini basmışam. Avtomobil xoda düşmür. Gördüyünüz kimi. Yenə buradan, aşağıdan K düyməsini basırsınız, çölə çıxır. Qıraqdan baxsınız, görürsünüz. İçəridə çöldə. Çölə çıxdığı halda yenə olduğu kimi bastınız. Şu açar məndə olduğu sistemdə işləyir. Və bir daha yadınıza salmaq istəyirəm ki, bu açarın burada iki prinsipi var. Bir belə taxanda batareykası zaryatka yığır. Bir prinsipi də bəyəki kimi koda saldığınız halda kod açar bura salınmasa çıxmır. Və ikinci bir şey, avtomobil zamoku açıq olduğu halda, yəni start-stopu aktiv olduğu halda bu açar heç cür çıxmır. Yalnız avtomobili söndürürsünüz. Söndürəndən sonra bunu çıxarsız çıxır. Olduğu kimi, gördüyünüz kimi. İnşallah gələcək videolarımda bu pultların batareykalarını necə dəyişmək, batareykasını necə dəyişmək və hansı batareyka qoymaq lazımdır, onu mən başa salacağım. Bundan sonra kimin nə sualları olarsa mənim videolarımda kommentariyalara yazın. Hökmən şəkildə özüm də bilməsəm, ustalarımızdan öyrənib sizə cavab olaraq bildirəcəm. Bugünlük bu qədər. Kanalıma abunə olduğunuz üçün, mənə dəstək olduğunuz üçün hər kəsə təşəkkür edirəm. Çox sağ olun, sağ olun.